Salam hörmətli izləyicilər, bugün maçda qoyun bazarını sizləri salamlayıram, sizlər üçün çəkilişlər eləmişəm. Sizlər də bizlərə dəstək üçün videomu bəyənərək hələ də kanalımıza abunə deyil, siz abunə olun. Abunə olmayaraq izləyənlərin sayı üstünlükdür. Baxın, göstərəcəm hal-hazırda. Abunə olaraq dəstək ola bilirsiniz bizlərə, kanalımız daha da böyüsün. Keçirəm sizlər üçün qiymətləri soruşaq. Bu videonun açıqlama bölməsindədir. Digər kanalımız, ikinci kanalımız orada olacaq. İstəyənlər girsinlər, abunə olsunlar ki, bu kanalımızda bir problem olsa, digər kanalımıza keçid eləyəcəyik. Romanovlar. Ha, bunlar satılıb. Mən satdım 120-də, bu da 140-ə satdım. Yox, satdım mən qardaşım. 120 manatdan da. Bunlar dəhşət çox adam axtarır. Bizim bir qardaşımız var, Niyazi qardaş, o da axtarır. Bunlar neçənci qarın doğubdular? Birinci qarın doğubdur. Hələ birinci qarındır. Bir qarın doğubdur. Belə paslayanla olacaq sizdə də? Hə, hə, paslayanla olacaq bizcə. İnşallah, nömrə də elə deyərsən, bunlardan çox adam istəyirik. Bunlar çox bala verir də, birinci qarın, ikinci qarın, görə çox alır cəkcədə. Nömrə deyirsən də? Nömrə deyə bilirsən? Nömrəm yoxdur. Mən sənə tanıyıram, onda lazım olsa sən. Hə, bazar olsun. Onu çək, onu çək. Hansı? Toğullar. Neçədir qiymətlər? 550 manat. 500, bunlar 550 manat? Yox da, o 400 manat, o burası 550 manat. Tündə olan da, tündə olan 550. 550 manat. Bu damazlıqdır da. Damazlıqdır ikisi de. Bunlar tam şeylər. Bu ağlar neçədir böyüklər? Ağlar 370 manat bir. 370 manat. Nə qədər əti gəlir o? O da onun 35 kilo. 35 kilo, böyüklər amma. Əlbəttə. Qəşək böyüklər. Maşallah böyükdür, ağlar vaxtca böyükdürlər ə. 6 manatı jivoy çəkisi ağlar. Ağlan diri kətçi 6 manatdan düşür. Nömrə deyirsən belə? 077 304 52 35. Ha, bazar olsun qardaş. Evet, oğluya tamam şeylə heç bundan bazara gəlmir. Ha. Diri boş deyib yerində durmur ə. Əlbəttə. Bazar olsun qardaş. Ya, sağ ol. Sağ ol. Soruşaq qiymətləri rayondan gəlib 100% burada quzulardır, belə deyək də qoçulardır. 6 manatdan diri çəkidən, diri çəki 6 manatdan qəşək burada quzulardır. Bir dənəsi neçə kilocadır təxmini? 7-48 23 24 kilo ət, belə deyək də. Belə bir pastayanı satsansan nömrə də qoya bilərsiniz. Bazar olsun. 90 manata var, bəzi alpinlər də 150 manata. Hansılar deyirsən 90 manata? Hə də alpin keçilər. Alpinlər. Hə, o qıraqda açılır. Yeri ki, zəvvə 90 manata, 80 manata. 90 manata, 80 manata. Erkələr var 220-yə, 240-a. Qoşlar. Qoşlar, hə bu. 250-yə, yaxşı ki, qoşlar var. Sən nömrə deyirsən? 077 270 1320. Bazar olsun da. Sağ ol, sağ ol. Sağ ol. Neçədir qardaş, qiymətindir? 6.57 qiymət dəyişir. 6.57 manata qiymət dəyişir. Bazar olsun qardaş. Çəkidəki belə burada tərəzi ilə çəkilir. Diri çəkisi 6 manat, 7 manat. Heyvanda zakadalıdan gəlibsən? Zakadalıdan gəlib. Gürcüstan heyvanı 6.20-yə, 6 manat 20 qəpik olubdu. Belə deyirlər. Biraz adama fikir vermirlər. Satışlar yaxşıdır deyə. Bir qəssab kimi sən deyə bilərsən, dəyərləndirə bilərsən. Gürcüstan heyvanı ilə bu bizim bu kərələr, məsələn yerli heyvanlar. Nə qədər fərq yana? Dadında çox fərq. Vardır da bizim, fərqin. Bəli, bəli. Bizim, demirəm, bu heyvan Allah bərəkət versin damazlığına. Pis heyvandır, öyle qəşəng heyvandır. Köhlüyü falan, hər şey yerində. Amma öz yerli heyvanımızın
dadım vermir de qardaş. Şimdi ağız dadı söhbəti var. Belə deyim, mən bir iki dənə videoda onu dilə gətirmişdim. Bu üstünə heç birini düşməmişdim da. Yəni bu ət dadı da olur, ət dadı. Çünki bu içsin də alverin eləyənlər var da, bildin nətəri. İndi sən bir qəssab kimi də, yəni sən bilirsən də, satan kimi. Hadi bu bizi qazacaq burada bu qazı. Hə, yaxşı qazdı. Bir qəssab kimi də, elə bundan deyirsən yerli heyvan əti daha da. Bəli, acı bizdə Azərbaycan özündə belə bölgə söhbəti var da. Məsəl üçün belə deyək, dağ zonası ilə aran zonasının heyvanın dadında fərq var. Niyə? Çünki aran zonasında şoranlıqdır, duz belə deyək də, otun özündədir. Amma dağ zonasında heyvan daha çox hərəkət edir. Duz yoxdur, gərək duzu özün verəsən. Bir də heyvan daha çox hərəkət edəyinə görə ətində məsələn müəyyən bəşlik olur. Bəşlik olur. Bəli, bəli. Dad hansında yaxşı olur? Aran zonası dad, ya da belə deyim də, hər əsin özünə görə dadı var. Məsəl üçün dağda otlayan heyvanın gül çiçək hər güldən bir vitamin, bir nətər bir kalori götürür. Onun öz dadı var. Amma aran heyvan bir başqa dadı bir var. Bir başqadır ha. Allah çömən. Ya baba baba bu da bizim qardaşımız idi. Gəl bura. Adı Rəşaddır. Onu da çək, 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 çək. Gəl bura. Gəl bura. Baba da bizim bir qardaşımızdır. Bu da qəssabdır. Salam. Bu da qəssabdır. Yəni bunun da fikirlərini soruşa bilərsən. Rəşad sən də fikri idi. Da bu Gürcüstan heyvanı yoxsa yerli heyvan? Dad yerli heyvan. Yerli heyvan. Yerli heyvan. Düz zəhərə çox fərqləmə amma yerli heyvan. Qardaş izah elədi. Sən də izah elə də nəyə görə yəni? Dadına görə. Bunların kababda pişmək fərqi var. Dadında biraz o mizdalı deyilən bir şey var, o gəlir. Yəni kababda bir yerli heyvançı daha dadlı olur da. Bəli, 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 daha dadlı olur. Allah köməyiniz olsun. Sən məni çəkmişdin orada dalayla, telefon dayanmır. Rənglər dayanmır. Yaxşıdır da. Xeyri vardır da, yəni əlbət. Qurbanlıq dağını buradan görüb istəmişlər də məndən. Elə. Heç sağ ol, Allah bərəkət versin. Sağ olun, Allah köməyiniz olsun. Sağ ol. Sağ ol, qardaş. Bunlar da qəssab qardaşlardır. Öz fikirlərini aldım ki, yəni tək mənim fikrim olmasın da. Çünki mən deyəndə deydim ki, hansı dadlı olar. Demirdim, o dadlı olar, yoxsa bu dadlı olar. Çünki içsin də gətirib satanlar, belə deyək, özümüzünkülərdir. Allah köməkliyidir. 150-dən 200-ə qədər. 150 manatdan 200 manata qədər. Əmlik quzulardır. Əmlik quzular. Da bu 150 manatlığın neçə kilo əti olur təxminən? 150 manatlığın 9 kilo. 9 kilo əti olur. Yaxın çəkin. 3 dənə qala var. O qıraqdaçılar deyəsən də. Kişidir, biri iki. Ha, 3 dənə. Bunlar da belə deyək də qırmızıdır, onlar da sıra azı bilinir onlar başlarından, böyüklüklərindən. Da nömrə deyirsən də? 050 414 85 71 Kürdəxanə. Bazar olsun da. Çox sağ ol. Sağ ol da. Valla mən də 5 manat var. Qaralı olun. 155 manat qoy günə, 10 manatını qoy üstünə götürə baxdım. Sağ ol. Neçədir qiymətdir? Çəkçimindir. Aha. Qoşumundur. Neçədir? 270-ə, 320-ə, 250-ə. 270 bu qarabaşı belə deyək də. Opsin neçə? 40 kilo yəni. 40 kilo. 320-ə. Arxı yemiş heyvanlar. Həmçə köçdülər. Alışı nömrə deyirsən. 270-ə, balacağım bir nömrə. İstiyonsuz azar burada. 599-44-070 Aha 530-533 99-44 Pazar olsun be. 99-44 Pazar olsun adı. Sağ ol. 200 manattan, 250 manattan qoyun var 150-yə, 170-ə 150, 170 Hansılarda o 70 manatlar? 70 manatlar de belə səfərdir. Bunlar da səfərlər. 70 onlar belə çox doğublar da hocam. Hə, çox doğublar. 70 manat, 80 manat dilənçilər. Onların neçə kilo əti olar indi? İndi olardılar 10 kilo, 12 kilo. 10-12 köçlər, kilo. Hə, köçlər ama 20 kilo, 18 kilo deyil, köçlər. Ha, o deyil, sizə ortadaşılır. Hə, onlar köçlər, onlar 150 manat, 140 manat, 120 manat. Sən nömrə deyə bilirsən? 051 Aha. 466 3909 Hə, bazar olsun onda. Savalan. Ünvanda maçdağa savalan. Bunlar da səninkilər də? Bəli. 200 manat, 180 manata. Təzə doğublar ha. Bunların neçənci qarınlardır? Bunlar da qoyunlar.
7-ci, 8-ci. 7-ci, 8-ci qarı. 3-ci. Baxırda qoyuna baxırlar. Qardaşın nömrəsini qoyduq belə. Bundan qabaqçı olan nömrədə. Bazar olsun hadi. Yerli keçilər də. Ha, boğazdır. Hamısı boğazdırlar. Neçədir qardaş, qiymət? 120-yə var, 140 var. 120 manat, 140 manat. 110-a var. 110-a. Bunların neçənci qarınlardır? Birinci qarın olanları var, 2 olanı var, 3 olanı var, 4 olanı var. Nömrə belə deyə bilirsən? 055 475 00 20. Bazar olsun qardaş. Ünvanı rahat sən də? Ünvan elə bu. Kürdəxana. Ünvanı da soruşuruq ki, yəni kimə yaxındır, video baxır da. Belə əlaqə saxlasın cansına. Bazar olsun qardaş. Sağ ol. Deməli, ana balalar, görürsən, bax, sağlam heyvanlar. 2 dənə ana bala var. Aha, ana balalar. Anaları, balaları da baba. Biri erkeydi balanın, biri de dişi. Quyruqlarını zanda çəkə bilərsən. Biri budur, biri de odur. Biri erkek, biri dişi. Onlar qutaran qiyməti 3 dənə yüzlüydü. Böyle balalı, 50 ayaqlı. Bu quzular da 3 dənədir. 3 dənə quzular. 3 dənə quzudur, bir kəlmə alan olsa bunları 330 manat, 110-dan da onlar verir. 330. 110 manat, heç Respublikada quzu yoxdur. Ancaq məndə. Eksklüzivlər ancaq məndə. Nömrə deyirsən? Nömrə, əlaqə nömrəsi 055-280-74-64. Zaur, əlaqə saxlaya bilərlər. Bazar olsun. Sağ ol, bari. Sağ ol. Bazarı göstərək. Kişi balalar nə var, nə yox? Yaxşısan, ha? Yaxşı olasan. Qiymətlər deyirsən? Qoy kəmi içəriyə, yaxından da. Çək balalıdır. Qoy girək içəriyə, şirə. Balalığa da göstərək. De qiymətlər, şirə. 360 manata. Sonu. Sonu 360. Aha, bu da bunun balası. 370. Birinci qarnı da olub deyir. Ha, bu balaca neçə yadır? Ana bala. 350 manat. 350 manat. Yeçək. Yeçəkdir də. Birinci qarnı. Bu bir. Maşallah eləkdir. 370 manat. Su keçilərin neçə yadır çəpişlər? 120 manat. Nömrə deyirsən Şirin? 055-326. 326, 73, 13. Ünvan Ceyranbatan Bağlar Yolu. Evet, Ceyranbatan Bağlar Yolu. Ha, sağ ol, kişi bala. Sağ ol. Qeşək, yanı balalı. Qoyunlar da var. Necə sən kişi? 250 manatdan 400 manata qədər. 250 manatdan 400 manata qədər. Dişilərdir. Hamısı dişilərdir, ha? Həyətdə ekələr. Biraz yaxınaca səsin tam düşsün, ha. Həyətdə ekələrimiz var, bu adam başqa heyvanlarımız da var. Ekələr də var, başqa heyvanlar. Salon, qala cinsi heyvanlar da, boğazlar hamısı, bir qarın, iki qarın doğmuş heyvanlar da. İstəyən olsa bu adam başqa heyvanlarımız da var. Bunlardan başqa da, nömrə dedik? Nömrə 051-917-7100. Dələrlər Mərdişandadır. Heç gəlib baxarlar orada. Bazar olsun orada. Sağ ol. Bu günlük də bu qədər. Videoya baxaraq, bəyənərək dəstək ola bilirsiniz. Sağ olun. Hadi anne. Hadi sen.